Zəngilan istiqamətində kiçik sərhəd hadisəsi baş verib. Hürriyet TV Calibera istinadən xəbər verir ki, 3 erməni silahlısı göstərilən istiqamətdə postlarımızdan birinə hücum edib. Sərhədçilərimizin xəbərdarlığı ateşinden sonra onlar mövqeyimizi ateşə tutublar. Azərbaycan Dövlət Sərhəd Xidmətinin bölmələrinin cavab ateşi nəticəsində hücum edənlərdən biri yaralanıb. Erməni tərəfi hərbi kanallar vasitəsilə hadisəyə görə üzr istəyib. Həmin şəxslərin sərxoş vəziyyətdə olduğunu və belə bir hadisənin komandalıqla heç bir şəkildə razılaşdırılmadığını qeyd edib. İnsident aradan qaldırılıb, hazırda sərhəd bölgəsində vəziyyət sakitdir. Azərbaycan hər zaman regionda dayanıqlı sülhün təmin olunması üçün davamlı addımlar atır. Azərbaycan bunu danışıqlarda iştirak etməsi ilə təsdiq edib. Sülh çağırışı etmək böyük bir siyasi iradə və gələcəyə baxış tələb edir. Hürriyet TV xəbər verir ki, bunu Real TV-yə müsahibəsində Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov deyib. Onun sözlərinə görə 2 ilə yaxın müddətdə sülhlə bağlı çağırışlar Azərbaycan tərəfindən gəlib. Sülh müqaviləsinin razılaşması təşəbbüsü Cənab Prezident tərəfindən gəlib. Biz bu təşəbbüslərə hər zaman açıq olmuşuq. Son olaraq sentyabrın 19-unda mənim New York'da Ermənistanın Xarici İşlər Naziri ilə görüşüm oldu. Bu görüşün bir neçə istiqaməti var idi ki, bununla bağlı Xarici İşlər Nazirliyinin açıqlaması olmuşdu. Ateşkəsin pozulması və baş verənlərə baxmayaraq, biz sülhlə bağlı sadiqliyimizi həmin görüşlə nümayiş etdirdik. Bizim bu təklif Amerika Birləşmiş Ştatları tərəfindən də yüksək qiymətləndirildi. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin də açıqlamasına diqqət yetirsəniz, orada tərəflərə sülhlə bağlı danışıqların davam etdirilməsi ilə bağlı çağırışı var. Kəs istəyir ki, gərginlik olmasın. Ceyhun Bayramov müsahibəsində sentyabrın sonunda Ermənistanın Xarici İşlər Naziri rəhbəri ilə görüşünün olub olmayacağı ilə bağlı suala da aydınlıq gətirib. Görüşün keçirilməsi üçün iki tərəf iştirak etməlidir. Brüsseldə liderlər arasında baş vermiş sonuncu görüşdə əldə olunmuş razılığa əsasən Azərbaycan tərəfi öz öhdəliklərinə sadiqdir. Bütün baş verənlərə rağmen hesab edirik ki, sülh gündəliyini irəli aparmaq lazımdır. Biz bu görüşün keçirilməsinə hazırıq. Bununla bağlı təklifimizi bildirmişik. Görüş baş tutmasa bu Ermənistan tərəfinin qeyri-konstruktiv yanaşması olacaq. Bundan əlavə indiki mərhələdə nəsə demək çətindir. Əziz izləyicilər, ən son xəbərlərdən xəbərdar olmaq üçün və daha çox insana çatması üçün videomuzu bəyənib, kanalımıza abunə olub, bildiriş zınqırovuna tıklamağınızı xahiş edirik.